Ele bu tarafa öğren bak. Yaşı gördüm. Oraya bayram çekti. Haydi kaçalım da yalan. Gel tasala çala. Allah. Bir daha her vaxtımız xeyir olsun. Əziz və hörmətli qonaqlar, qohumlar, hörmətli qudalar. Artıq qəlimiz gəlinimiz öz gözəl bəyliyi taxtında tanısın dəyləşirlər. Deyirəm Ayfar, la belə 100 dəfə, 1000 dəfə desək yenə də azdır. Belə gözəl günlər elimizin, obamızın, Azər millətinin hər bir subaylarını Allah qismət eləsin. Bir daha elimizin dörd kəndindən gələn dəyər qonaqlar, qohumlar, Telavidən gələn hörmətli aqsaqqallar, qədəmləriniz mübarək olsun. Arzum budur sizin hər birinizin şən həyatına toya gələk biz. Qohum qardaşın həm də ki dostur, xeyr işlərinə hoya gələk biz. Ürək ayrılar bu doğma diyardan. Qohum ola bilməz dumandan, qardan. Yaz yay aylarında, uca dağlardan, çağlayan bulağa suya gələk biz. Dağlar oluşturma sərsinə. Eller, səsim qalmışam sizin səsinizə. Açıq alı ilə dost sürəsinə. Tırrəngi dəvlənmiş çaya gələk biz. Həməşə, hər ailədə. Her ellerde koyasana güzel günler gelir. Allah mübarek eylesin. Elden çirme, gözün aydın olsun. Kohumlarım, hezlerim, doğmalarım, bütün budalarımızın her tarafın gözlerimiz aydın olsun. Ve bu güzel meclisin şahı, şahsadesi, hırmatlı beyimiz kendimiz, Elşan Bey, sen bırakın, bir zahmet olsa kalkarsın. Emir Gül yoldaşını, Selşan Bey'imiz, Eskün badesinden İçan Bey'imiz, evlilik yolunu keşan Bey'imiz, ruh hoşbaht eylesin, yaradan sizlerim. Ay İlşan, Sevinah Hanım, öz soyunuza cemiyetinizden bizleri, aydın olsun doğmaların gözleri. Allah'ım, agedel insanlar, Tanrı da eşidir bu hoş sözleri, koy hoşbaht eylesin, yaradan sizlerim. Parılasın boy hemşe baht ulduzunuz. Eysilməsin çörəyiniz, duzunuz. Elşan Bey, Səminə xanım, iki oğlunuz olsun, iki də qızınız. Qoy xoşbəxt eləsin yaradan siləri. Buyurun eyləşin, hörmətli bəyimiz gəldiniz. Allah sizləri xoşbəxt eləsin. Əvvəl bu gözəl toyumuzu gözəl keçməsində, əvvəl Allahın. Çünki hər bir işin başında, ay Namik, Allahın adınla bağlı olan işləri inşallah hər birisi gözəl keçəcək. Bu gözəl cütləyimizin, bu gözəl bəyimizin gəlinimizin, bu gözəl elimizin, bugünkü musiqi bəzəyini, elimizdə, obamızda sayılan, seçilən elm qabal ansamblımız. Ansamblın gözəl rəhbəri, gözəl müğənnisi Fuad, sizlərə mən çox sağ ol deyirəm. Yaşlı qardaşım var ol. Dəyərli musiqiçilərimiz Mehral qardaşıma, Ayaz qardaşıma çox sağ ol deyirəm. Bu gözəl konumuzu tarixi yaddaşlara köçürən gözəl sənətkarımız, ailənin yezinəsi, əzizi olan Rahman qardaş, sizlərə çox sağ ol deyirəm. Eşk olsun. Fotoqraf, ehtibar qardaşım, var olasın. Var olasın, əkərlər. Allahın bizə bəxş elədiyi gözəl nazı nimətin, zəhmətini çəkən elə olanlarımıza var olsun deyirəm. Qabalımıza ilk dəfə bu tamadalığın xımını, necə ki bir evin xımını olan kimi, Həsən Məllim oruhu şad olsun. Amin. Onun sözlər var idi ki, deyirlik, ürəklərin zəhmətinin, əziyyətini çəkən elə olanlarımıza. Valigo qardaşıma, Niko qardaşıma çox sağ ol deyirəm. O cümlədən Elxan qardaşım çox sağ olun. Allah razı olsun hər bir. Hörmətli, dəyəri məclis əhlindən. Gözəl sağlıqlar, gözəl əyləncə sizdən, gözəl musiqilər də. Sazımızla, sözümüzlə, musiqimizlə hər birimizin qulumuzdayım. Ya Allah, ya Allah, yenə də ya Allah. Buyur qardaşım, Allah sizləri var eləsin. Çox sağ ol, ya Allah deyən dillərim var olsun Bəkir qardaşım. Hər toyda olduğu kimi, bugün də bu gözəl toyda
Ya Allah deyirik, mən sizi salamlayıram, hörmətli aqsaqqallarımız, ağbirçəklərimiz, atalar, analar, qardaşlar, bacılar, hər birinizi gözəl ailədə xoş gördük. Həmişə toylarda görüşək. Bəyimiz gəlimiz xoşbəxt olsunlar. Bir-birinə can desinlər, can eşitsinlər. Bir-birlərini bağışlamağı bacarsınlar. Xoşbəxtlərin xoşbəxt olsunlar, oğul uşaqlı olsunlar. Və Allahdan arzum odur ki, hər kimin subay evladı var. Bu gözəl toy gününə bütün subay balalara da qismət olsun. Hansı ata ana ki evlad həsrətindədir, yerin göyün sahibi olan Allah onları da evladdan sevindirsin inşallah. Sənətkarlar iş olsun. Belə olasam, gözəl insanlarla. Hörmətli aqsaqqallar, hörmətli əmlər, dayılar, hörmətli anabacılar. Mən hər birinizdən xahiş edərdim. Gülüstan anamızın, Eldar qardaşımızın ruhuna
hörmət olarıq. Bir dəqiqə qalıq ayağızda onların ruhlarını yad edəyək. Və mən hər kəsdən, ana bacılarına mən xahiş edirəm. Bir dəqiqə ayağa qalxardım. Çünki bu ailənin gözəl ağ bir şeyi, elə də Eldar qardaşımın ruhuna. Var olun, Allah sizlərdən razı qalsın. Bir dəqiqə qalıq. Allah rəhmət eləsin, çox sağ olun. Var olun cəmi dünyasının dəyişənlərin hər birinə Allah rəhmət eləsin. Çox sağ olun, hörmətli ağsaqqallar, əmlər, dayılar, hörmətli analar, bacılar. Çünki ailənin sevincinə biz şərikiksə, onların da bu dünyadan köçənlərini yada salmaq lazımdır. Elə də bütün cəmi dünyasının dəyişənlər Allah rəhmət eləsin. Babalar, nənələr şərəfinə qeyd edəcək, hörmətli qardaşlar, əmlər, dayılar. Ay Alxan, gəlin gətirmək, qız köçürmək, şirvəli eləmək, dostluq eləmək. Bax, o babalardan, nənələrdən görə-görə gəlmişik. Elə də İrşən bəyimizin, Səminə xanımızın babalarına, nənələrinə eşq olsun. Bir daha qeyd edirəm, dünyasını dəyişən babalar, nənələr Allah rəhmət eləsin. Qabal illərin gözəl aqsaqqalı, Hasan baba, mən xahiş edirəm, yaxın gələsən. Və bu kökün, bu nəslin... Gözəl aqsaqqalım, Ayel bəy Kirvə, gözün aydın olsun baba kimi, Süleymən babasının, Əlxan babasının, Əmirxan babasının, Nazim babasının, nənələrindən Müşkünaz nənəsinin, Zərifə nənənin, Nüyvər nənənin, Xəzənin, Maral nənəsinin, Şübeysəd nənəsinin, Günmara nənəsinin, Rəna nənəsinin, Ramidə nənəsinin. Gözünüz aydın olsun, hörmətli babalar, hörmətli nənələr. Ayıl və Ekim bəh, zəhmət olsa yaxın gəlin. Babalar, nənələr şərəfinə qeyd edəyək. Hasan baba haradadır, mən xahiş edəyərim, yaxın gəlin. Əlxan, Səminə xanımın, Səminə qızımızın babalarından burada varsa, nənələrdən varsa, elə birinci xahiş edirəm, yaxın gəlisin. Qabal çayı qırağında dəyə quran qocalar mı? Haa, şaxda boran qabağında dağ dək duran qocalar mı? Nəvlərdən qabal kəndə doluylardan hər inəndə. Haa, məhmər kimi göy kəməndə bardaş quran qocalar mı? Akam savaz yaz məftərə, nə gözəl bu mənzərə? Belə şəhdərən gözəllərə könül verən qocalar mı? Nəvət oyunda. Nəticə toyunda xeyr dua verən nənələr, babalar, qocalar, Allah sizlər var eləsin. Hörmətli babalar, mən xahiş edirəm. Kimlər ki özünü Səminə xanıma, böyük seçirlər, baba seçirlər, nənə seçirlər, mən xahiş edirəm, yaxın gələsiniz. Allah sizlər var eləsin. Dahilər deyir ki, ağsaqqal, ağbirçək xeyr duası Peyğəmbər xeyr duasına bərabərdir. Qoy xeyr dualarınızı... Allah işitsin, Allah sizlər var eləsin qardaşım. Bəkir qardaşım. Külbəniz anam da buradadır, zəhmət olmasa gəlsin o da. Laf gözəl olar, mən xahiş edirəm yaxın gələsin. Allah sizlər var eləsin, buyurun. Sağ ol, qaynam var. Allah sağ ol, deyirəm, bütün babalara, nənələrə can sağlamışsın. Ölənlərə Allah rəhmət eləsin. Büyükün də bütün babalarına sağlamışsın. Xoşbəxt olsunlar, oğulun uşağı olsunlar, başdan dövlətli əxlar sarı olsun. Allah xoşbəxt eləsin, yar-yarın olsun, həyatda uzun ömür və can sağlığı, xoş günlər arzulurum mən bu iki bəylərə. Sağ olsun, hər iki ata-anaların da üzləri ağ olsun, belə qəşək, belə hörmətli, mərifətli balalar böyüdüb. Boya başa çatdırıblar. Çox sağ olsunlar. Allah hamının balalarına nəsib eləsin bu günlər, beləlçi günlər. Sağ olun. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Oğlun qızda olsunlar. Rəhləri sizdən yuqalda onlara xüsmət edir. Xoşbəxt olsunlar, qoşa qalsınlar. Dünyanın ən xoşbəxt günü olur. Amin. Allah razı olsun, xoşbəxt olsun. Allah razı olsun, hamısı.
Allah xoşbəxt eləsin. Oğul uşaqlı olsunlar. Atanaların sözünə baxandan olsunlar. İnşallah hər ikisi valideynlərini utandırmazlar. Lazımı qaydasında hərəkətlərini eləyərlər. İnşallah. Xoşbəxt olsunlar quşa qarışmadan. Xoşbəxt olsunlar. Allah canlarına can sağlığımızın olsun. Sağ olsun. Mən təbrik edirəm hər iki valideynləri. Uzun ömür can sağlığı arzulayıram. Hər iki bəylə gəlməliyinə uzun ömür can sağlığı arzulayıram. Gözəl günlər onların olmuş olsun. Dinli, imanlı, barallar böyütmək nəsib eləmiş olsun. Sağ olsun. Sağ olsunlar, yəni şəhər böyük sözünə baxmış olsunlar. Məqal nəticəli olsun. Allah xoşbəxt eləsin. Bugün bizim nəvələrimizin həyata qədəm qoyan günləridir. Mən deyirəm ki, bunların nə arzuları var, arzularına çatmış olsun. Nə diləkləri var, ona çatmış olsunlar. Həyatda uzun ömür can sağlığı arzularım. Hər bir vaxt bir-birini başa düşsünlər, böyük, kiçilik eşitsinlər. Onlara həyatda can sağlığı, uzun ömür arzulayıram, nə arzuları var, arzularına çatmış olsunlar. Şad və xoşbəxt olsun. Ay var oğlum, hörmətli babalar, hörmətli nənələr, Allah hamınızda razı olsun. Xeyir dualarınızı Allah işitsin. Çox sağ olun. Gözəl və qoşu. Gözünüz aydın olsun. Gözəl. Atan səni vermədi. Ay, var oğlum yaşa. Ha. Allah dün edər məni. Görmək istərəm səni. Göstər üzün aynada. Aynada gözün aynada. Bağlada gözün bağlada. Mersin yaraşıl beyimiz kendimiz. Buyurun meydana.
var olasın. En çokun her birimize. Ay maşallah, gözleriniz aydın olsun. Allah ömür versin her birinize. Gün o gün olsun, bak bu güzel cütlüğümüzün, evlatlarının her işlerinde de beləcə təbrik edəsiz. Var olun ay babalar, var olun hörmətli nənələr. Bu elə sizin simanızda, bu elimizin, obamızın aqsaqqallarına, ağbirşəklərinə uzun ömür, can sağlığı. Allah sizlər var eləsin. Allah sizlər hər zaman bax belə elin obanı gözəl toylarında, gözəl günlərində təbrik eləyən, nəvə toyunda xeyir dua verən babalardan olasınız. Bəli mərməzlər, növbət sağlıqlarımızı qeyd eləyək. İllərlə, aylarla, gecəli gündüzlü laylasınız çala çala. Böyüdə böyüdə və bugün də elinlə, obasınla, qohumlarınla, belə budalarınla oğulunuz toyunu görən ataların, anaların şərəfinə qeyd eləyək. Başlamır qardaşım, gözün aydın olsun, Allah mübarək eləsin, yaxın gəlirsən qardaş. Bəyimizin anası, Gülminə bacım, gözünüz aydın olsun. Şah yazır ki, əzinəm yarıyanda, yar da yarından yarıyanda. Qaynənələr xoşbəxt olar, gəlindən yarıyanda. Allah gəlini, oğlunu yarıtsın, qarısın bacım. O cümlədən Səminə xanımın anası, Nargilə bacım, gözünüz aydın olsun. Burada olmayalım, gelin de. Başlarım hardalım, alkış edelim. Her mesele, valideynler yakın gelirsiniz. Ata bir evladın başının taşı. Analar zahmet çeker ağırlar saçı. Ay bohumlar, kardeşler fəxr edir, ay sevimler bacı. Saf arzudur, saf diləkdir bu gecə. Mübarəkdir, mübarəkdir bu gecə. Ay erişən, hər kim tapsa bu dünyada tayını, xoş keçirər baharının yayını. Allah versin sizə evlat tayını, saf arzudur, saf diləkdir bu gecə. Ay qudalar, mübarəkdir, mübarəkdir bu gecə. Fuat qardaşım bülbül kimi oxuyur, Arşan nəğmədən şələk toxuyur. Tür balalar, atır sasır, qoxuyur, hər birisi bir çəkdir bu gecə. Mübarəkdir, mübarəkdir bu gecə. Mən xayiş edirəm, gəlinimizin valideynlərini əvəz edən burada onun xalalar var, əmlər var, mən yaxın gəlsinlər, onlarda haqqı var. Qudalığınız, qohumluğunuz daim olsun, hörmətli qudalar, qohumlar. Aşıq və fəxr eyləyir söz dünyası ilə, söz də qiymətlidir öz mənası ilə. Ramal qardaşım, bax, öz kamerası ilə, bu gözəl toyumuzu, maşallah. Çox super çəkir bu gecə, bəli, mübarəkdir, mübarəkdir, mübarəkdir bu gecə, Allah mübarək eləsin. Başlamış, mən bugün sənin xanımını da ana kimi, ata kimi dəvət eləmişəm, Allahdan arz edirəm, gələcək illərin birində Daşdəmir babası, mən belə deyən müraciət eləyəm, bu gözəl günlərdən arz edirəm. Gələn qonaqlarına, qohumlarına, qudalarına, Telavidən gələn dəyəri qonaqlarına bir xoş gəldin elisən. Gəlinin oğluna bir xeyir dua verəsin. Buyur qardaşım. Allah xoşbəxt eləsin. Yarından olsun. Xoşbəxt olsun. Oğullu şahlı olsun. Bir-birini başa düşəndən olsun. Vallahi elə deyəcəksin ki, aşıq. Deyirsən ki, əlçıq. Alqışda qoy ataların. Araları xeyir basın alqışda mənim əzlərim. Əlçələn əlləriniz var olsun. Var olun, var olun. İndi hörmətli xalalar, bibilər, qohumlar, əzlər. Atalarla, analarla, genlə bollu gözəl də rəqs edin. Bəyimizi, gəlimizi dəvət eləyək, bir gözəl də rəqs edin. Və hörmətli müzikçilər, buyurun. Ata, ana, gözləriniz aydın olsun. Bəyimiz, gəlimiz zəhmət olmasa meydana gəlin. Atanın, ananın bundan böyük arzusu niyyəti yoxdur. Ən böyük arzusu evladının toyunu görməkdir. Gözünüz aydın olsun. Allah əziyyətinizi itirməsin. Allah balalarınızı xoşbəxt eləsin inşallah. Həm qızım ol, həm gəlin. Ay mənim gözəl gəlin. Var ol qardaş, yaxşı olasın.
Hoş gelmişsen ay kızım, ay benim danoğlu kızım. Hoş gelmişsen ay kızım, ay benim danoğlu kızım. Yetti başa bu yazım, ay benim gözüm geldim. Yetti başa bu yazım, ay benim gözüm geldim. Geldim geldim ay geldim, hoş gelmişsen ay geldim.
qızı üçün bala, sinəmə düzün bala, sən böyüm, mən qocalım, boyunda çizim bala, kaşkı deyə hər zaman. Sən mənə can qaynana, mən sənə can qaynana, kaşkı deyə hər zaman. Sən mənə can qaynana, mən sənə can qaynana. Bazılar kardeşler, Allah razı olsun. Gözünüz aydın olsun. Allah mübarek eylesin. Ne güzel. Sanatkarlar, el kuzluğumuz ağrım olsun. Hey! Hürmetli atalar, hürmetli analar, bir daha mübarek olsun. Beyimizin kardeş bazıları şerefine gidiyoruz. Elə mən, Səbinə xanımın kardeş bazıları da gözler aydın olsun. Maşallah, meydanımız geniş. Elşan Bey'imizin kardeşlerinden Hümbet'in, İlgar'ın, Emrah'ın, Vasif'in, Serhan'ın, Asif'in, Vüsal, Orhan, Dursun, Efkan'ın, Mehmet'in, Emil'in, Erol'un, Giyas, Sabir. Var olun hürmetli kardeşler. Elə bazılarından isə Səbinə bazısının, Günel bazısının, Ayşe bazısının, adını çekebildiğim, bilmediğim kardeş bazılar. Sunay kardeş bazılarımıza bak beni güzel günden Allah kısmat eylesin. Aşık. Şair ne yazır kardeş bazılar hakkında? Yaxşılara kısmat ola. Yaxşı əsil. Yaxşı əsil. Her bir yerde şehir sala. Yaxşı əsil. Yaxşı əsil. Odu ondan, külü külden, yaxşı sözleri eşliğinden. Ar namusu vermez elden. Yaxşı əsil. Yaxşı nesil, mələrin sağ biləydi, arzu diləydi, yaman günün gələydi, yaxşı nesil, yaxşı nesil. Qoy bütün subay qardaş bacıları bu gözəl gündən Allah qismət eləsin. Bəyimizlə, gəlinimizlə yaxşı əsilin, yaxşı nesilin balalardılar. Var olasın, hörmətli qardaşlar, hörmətli bacılar. Səbinə xanımın qardaş bacıları da xaric olunur, yaxın gəlsinlər, qoy onlar da təbrik eləsinlər. Güzel təbriklərlə, güzel rəqslərlə bu güzel toyumuzu daha da güzelləşdirsin. Buyur kardeşim. Allah xoşbəxt eləsin. Kardeşim Allah xoşbəxt eləsin. Rabbim daimlikdə eləsin. Çətinlikdə, gözəl günlükdə, Rabbim daimlikdə və bərabər versin inşallah. Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar. Ay var oğlum. Deməli, Türkiyədən qardaşı, bəyimizin qardaşı Əmrah Zəngəsov təbrik edir. Bacısı Səbinə, Günel bacısı Zəngəsov təbrik edirlər. Var olsunlar. Qoy zəngləri hər zaman toy yaşama, gözəl günlər olsunlar. Buyurun, hörmətli qardaş bacılar. Gözləriniz aydın olsun. Sən başımın tacı kardeş sen kalbimin odu kardeş kardeş gözümün nuru kardeş kardeş kalbimin odu kardeş. Ay Hümmet, ay Hümmet.
Elədəki Səminə bacımın qardaş bacıları kimlər var? Qursunlar.
bəyimiz meydanda oynasın. Meydanda eşk olsun bəyimizə. Sən mənim sevdiyim insansan, mənə layiqsən, mənə layiqsən. Xəstələnmişəm mənə dərmansan, mənə aşıqsən, mənə aşıqsən. Sən mənim sevdiyim insansan, mənə layiqsən, mənə layiqsən. Xəstələnmişəm mənə dərmansan, mənə aşıqsən. Maşallah, konaklarımız da çoktu. Eşk olsun evinize.